Bugün 2-ci Vətən müharibəsində şəhid olan Əliyev Elməddin İlqar oğlunun anım günüdür. Biz səninlə fəxr edirik. Kəndimizin pəhləvan ləqəbli şəhidi Əliyev Elməddin. Torpaqlarımızın azadlığı uğrunda gedən 44 günlük Vətən müharibəsində Tərtər rayonu 44 şəhid verib. Şəhadətin ən böyük mağarı isə Əliyevlərin həyatında quruldu. Bu ailə həmin günlərdə cəbhəyə 2 oğul yola salmışdır. Müddətdən artıq hərbi xidmətdə olan qardaşlar Samir və Elməddin də ölüm-dirim savaşına qatıldılar. Samir, Füzuli, Elməddin isə Tərtər istiqamətində vuruşurdular. Anaları öncə Samirin yaralandığı xəbərini alır. Növbəti gün Elməddinin şəhid olduğu xəbəri gəlir. Bir evdən, bir ocaqdan, bir ailədən qopan oğullar, təkcə bir evin, bir ailənin, bir ocağın, yox bir yurdun, məmləkətin şəhid oğullarına döndülər. Şəhid ailəsi, şəhid anası, şəhid atası, şəhid məzarı yurdun hər köşəsindən bəzən hıçqırıqla, bəzən qürurla söylənilir. Bu sözlər indi bizim hər birimizin dilində səslənir. Azərbaycanda şəhidlik hörmət və ehtiramın ən ali məqamı səviyyəsinə ucalıb. Allah sizlərə rəhmət eyləsin, şəhidlər.